Dostların nədirdir ay həyatın mübarək olsun Dostum dostum ay can sənə qurban olsun Dostum dostum ay toyun mübarək olsun Dostum dostum can sənə qurban olsun Dostum dostum ey Nuri dostum
bir Qarabağ Azərbaycandır. Haşilem Azərbaycan şərəfini alqışlayan əllər var olsun. Qarabağ Azərbaycandır. Ona zalımız qurbandır. Türkiyə Azərbaycan bir ürəkdir, bir candır. Super, maşallah olsun.